ile başladı hayat. Sevinciden göylere uçmak istedim. Aldığım nefesim, yüreğim, gözüm. Ne yaxşı sen geldin ömrüme kızım. 9 aydır gelişine hesretem. Gelişinle tale güldü üzüme. Her arzuma ümit ol sen hemişe. El çatmayan arzu bildim özüme. Ruslanın, Visalenin ilki incisi, Xoşbəxtlik mələyi, könül sevinci. Gülsura nənənin nübarpayıyam, Tanrının ən gözəl qız evladıyam. Adımı nənələr Cəmilə qoydular, Nənənin adını yaşat dedilər, Fəxri ilə qürurla yaşadacağam, İnşallah özüm də nənə olacam. Gözəllərin gözəlisən Cəmiləm, Sən bu evin bəzəyisən Cəmiləm, Nazim qardaşın Xavər xanımın, Ən gözəl, ən şirin, nəvə payısan. Şükür olsun Xudaya, sən varmışsan, Ömrümə rəng qatan növbaharımsan, Ruslana Vüsaləyə sevgi payımsan, Nə yaxşı sən varsan, nə yaxşı varsan, Nə yaxşı ömrümə işıq saçmısan.